Paytaxtın Nizami rayonu Hacıyev küçəsində yerləşən paltar mağazalarının birindən oğurluq edilib. Naməlum şəxslər mağazanın qapısını sındıraraq içəri daxil olub və 450 manat pul aparıblar. Baş vermiş cinayət hadisəsi ilə əlaqədar Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayət hadisəsini törədən Baş şəhər sakinləri Abbasov Ceyhun Səxavətoğlu və İsa Elxan Rəfailoğlu saxlanmışdır. Saxlanılan şəxslərin ətrafında 25-ci polis şöbəsində araşdırma aparılan zaman onların başqa cinayətlərinin də üstü açılıb. Belə ki, Ceyhun Abbasov və İlxan İsayevin paytaxt ərazisində və Respublikanın ayrı-ayrı bölgələrində yüzlərlə avtomobilin şüşəsini sındıraraq nəqliyyat vasitələrinin salonlarından uğurluq etdikləri məlum olub. Onlar ifadələrində törətdiyi cinayəti etiraf ediblər. Həmin şəxslər Respublikanın müxtəlif rayonlarından, o cümlədən Baş şəhərinin dağlarından yüzlərlə avtomaşının şüşəsini sındıraraq oğurluq cinayətini törətmişdir. Abiyyətdə girmişəm. ATK müzəcə vaxtı qapısını açıb, girib pul götürmüşəm. Ondan əlavə maşınlara girmişəm, 100-ə yaxın. İçindən pul götürdü və yaxud pulumuz olmayanda da çox pahalı telefonu. Faktla bağlı 25-ci polis şöbəsində saxlanılan şəxslər barəsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib.